Bu gördüyünüz komponent bizə gücü müxtəlif istiqamətlərə paylamağa imkan verir. Beləliklə, müsbət və mənfi terminalları götürüb burada birləşdirə bilərik. Daha sonra 5 voltluq işləmə gücünə ehtiyacı olan hər hansı cihaz onu buradan istifadə edə bilər. Çünki buraya müsbəti, bura isə mənfinini birləşdirdiyiniz zaman o bütün bu kiçik əlaqələri elektrik gücü ilə təmin edir. Yadda saxlayın ki, bu lövhədəki bunu əslində dövlət haxtası dərsinə müzakirə etmişdik. Fərq ondadır ki, siz bunlardan birini güclə təmin etdikdə o yalnız həmin sıranı gücləndirir. Yəni ancaq bu sıra güclənəcək, bu sıra isə güclənmir. Burada kiçik kliplər görürsünüz. Onlar gücü bütün cığır boyu daşıyırlar. İndi biz ana lövhənin bir hissəsi olan elektrik zolağını kəsəcəyik. Elə buradaca Arduino-nun önünə yerləşdirib sərtlə əlaqələndirəcəyik. İndi onu kəsərkən Üç tərəfindən tutmalısınız. Çünki içəridə metal klipslər var. Dişli mişarla aşağıyı tələdiyinizdə bu klipslər görünəcək. Düzgün kəsim apardığınızdan əmin olmalısınız. İndi biz kənarları biraz təmizləyəcəyik. Bunun üçün standart yenidə istifadə edəcəyik. Bu gördüyünüz parçada 3 bölmə var. Və bu bizim gücü bölüşdürməyə kömək olacaq. Gəlin görək bu necə baş verir. Bəli, burada böyük boş hissə görürsünüz. İndi ana löfəmizin parçasını arxaya çevirib onun arxa tərəfindəki qoşa yapışqan lenti götürəcəyik və onun Arduino-muzun üzərinə uyğun olub-olmayacağını ikinci dəfə yoxladıq. Davam edək və bunu yerinə quraşdıraq. Yenə də Arduino-nu onu quraşdırmadan əvvəl yeterli qədər yer olduğundan əmin olmalıyıq. Belə. Beləliklə, burada paylanan güc oldu və bu 5 volt kədərdir. Biz 5 voltluq gücümüzü buradan alacağıq. Bunu necə istiqamətləndirəcəyimizə diqqət etməliyik. Düşünürəm ki, buradakı bütün digər naqillərin altından hərəkət edərək gücü istədiyimiz istiqamətə çatdıra bilərik. Bu qədər. Beləliklə, iki kəsiyimiz oldu və indi naqil soyuducunu götürəcəyəm və 4də1 düyümündən bir qədər az hissəsini soyacağıq. Aha, budur. Və beləliklə, elektrik enerjisini təmin etmək üçün teli lövhəcikdəki yerinə taxırıq. Burğadan istifadə edərək onu yerinə yaxşı bərkidə bilərik və eyni əməliyyatı müsbət naqilimizlə də edəcəyik. Yaxşı görünür. Məncə hər bir komponenti düzgün əlaqələndirə bilmişik. Beləliklə kamera hissəsini də güclə təmin edə bilərik. Kameraya əmr göndərərək onu güclə təmin etmiş olacağıq və bu güc batareyalardan alınacaq. Burada həddən artıq naqil görürük. Amma olsun Çünki naqilin olması hər şey az olmağından yaxşıdır. Batareya üçün bu müsbət naqildir. Digər naqillərlə qarışıq salmayaq üçün onların altından keçirməyimiz məqsədə uyğundur. Yerinə qaytarmağın ən səmərəli yolu eləməzd budur. Bu biraz iynə saplamağa bənzəyir. İndi kameramıza gedən 5 voltluq güc oldu. Bu güc kameramızı işə saldıqda əldə edilə bilər.